Bugün ümumtəhsil müəssisələrində son zəngdir. 2021-2022-ci tədris ilində Respublikanın ümumtəhsil məktəblərinin 9-cu siniflərini 133422 nəfər, 11-ci siniflərini 91188 şagird bitirir. 5896 məktəbə hazırlıq qrupunu 100529 nəfər uşaq başa vurur. 9-cu sinfi bitirənlərdən 61400 nəfəri qız, 72022 nəfəri oğlan. 11-ci sinfi bitirənlərdən 42005 nəfəri qız, 49183 nəfəri oğlandı. Son zəng tədbiri hər bir ümumtəhsil müəssisəsinin həyat yanı sahəsində, həyat yanı sahəsi olmayan ümumtəhsil müəssisələrinin idman və ya aksiyalarında təşkil olunacaq. Son zəng tədbirində valideyn komitələri, valideyn müəllim assosiasiyaları və ictimaiyyətin nümayəndələri iştirak edirlər. Şagirdlərin təhlükəsizliyinin təmin olunması istiqamətində zəruri tədbirlər görülür.